orta məktəbdə vəziyyətin nə yerdə olduğu bəllidir. Nəvələrimin çantasını götürə bilmirəm. O ağırlıqda çantanı götürən uşaqlar ya ağırlıq qaldıran, ya da qozbel olacaq. Unikal xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Aqil Abbas deyib. Müəllimlərin üstünə çox düşmüşük. Bu maaşla uşaqlara dərs deyən müəllimlər milli qəhrəmandır. Şagirdin əlindəki telefon müəllimin 4-5 aylıq maaşıdır. Deyə deputat qeyd edib.